Salam, hər vaxtınız xeyir. Bugün yenə çox maraqlı mövzuyla sizin qarşınızdayam. Bilirəm, bir çoxunuzun problemli mövzusu, çətinlik çəkdiyi mövzusu, bildiyiniz взрыв мозга, так скажем, keçmiş zaman, прошедшее время. Və bugün bir çoxunuzun maraqlandırdığı həmin o sualı, когда пошел, когда ходил, когда шел, когда приходил, когда пришел. Bütün bu suallarınızı mən məhz bu videomda cavablandıracağam. Amma hər birinizdən xahişim, video keçməmişdən öncə kanala abunə olmaqdır, kanalıma dəstək olmaqdır. Çünki bu mənim üçün çox vacibdir. Sizin dəstəyiniz mənim motivasiyamdır. Siz dəstək olduqca, şərhlər yazdıqca, videonu bəyəndikcə mən daha da motivə olub, daha da çox videolar sizin üçün çəkmək istəyirəm. İndi isə keçək mövzumuza. Rus dilində biz getmək və gəlmək feillərini keçmiş zamanda bir neçə formada istifadə edə bilərik. Bilirəm ki, bir çoxunuzda bu minlə çaşdırır ki, nə vaxt mən пошел işlədim, nə vaxt ходил işlədim, nə vaxt ümumiyyətlə шел işlədim. Yəni bunların arasında fərq nədir? Mən bunları necə fərqləndirim? Gəlin ilk öncə getmək feilindən başlayaq. Getmək feilini biz keçmiş zamanda 3 formada işlədə bilərik. Это шел, пошел и ходил. Və onu da qeyd edim ki, keçmiş zaman rus dilində cinsə görə dəyişdiyi üçün ona görə şəkilçi də dəyişir. Məsələn üçün пошел bu kişi cinsli şəxsə aiddir. Он пошел. Qadın cinsli şəxsdə она пошла. Cəmdə deyiriksə они или мы или вы пошли. Дальше. Ходил kişi cinsində, ходила qadın cinsində, ходили cəmdə. Шел kişi cinsində, шла qadın cinsində, шли cəmdə. İndi yaxşı, bəs bunların arasında fərq nədədir? Gəlin ilk öncə пошел və ходил feillərinin arasındakı fərqi sizə izah edim. Çox asandır, həqiqətən. Yəni mən də yadıma gəlir ki, o vaxtları imенно bunun qaydasını fikirləşəndə görəsən mən bunu tələbələrimə asan üsulla necə çatdıra bilərəm, necə izah edə bilərəm onlara bu imенно feilləri necə fərqləndirmək lazımdır. Çünki indi insan özü rus dilində danışanda, öz doğma dilindəki kimi danışanda da, məsələn üçün, sən onu fikirləşmirsən, знаете, это уже автоматически выходит. Yəni avtomatik deyirsən, məsələn üçün, ходил или пошел, например. Amma уже izaha gələndə sən gərək onun ən asan izah eləmə yolunu tapasan ki, bu tələbələrə onu yeridə biləsən. Və mən düşünürəm ki, mən həqiqətən də bunun yolunu tapmışam və bunu sevərək sizinlə bölüşmək istəyirəm. Deməli, смотрите, rебята. Ходил bu getmişdi deməkdir. Bu nə mənadadır? Yəni gedib və qayıdıb. Например, я говорю, что я сегодня ходила на работу. Yəni mən işə getmişdim. Mən indi işdə deyiləm. Mən işə getmişdim və artıq qayıtmışam işdən. Yəni ходил, ходила, ходили. Bu gedib və qayıdıb. Запомните. Məsələn üçün, например, demək istəyirsiniz ki, bəs qızım bugün bağçaya getmişdi. Правильно? Yəni mənim qızım indi hal-hazırda bağçada deyil. O bağçaya gedib və qayıdıb bağçadan. Значит, она сегодня ходила в садик. Amma пошел, пошла ya da пошли fərqi yoxdur. Bu gedib və hal-hazırda da oradadır. Məsələn üçün, məndən soruşurlar ki, например, bəs допустим, qızın hardadır? Mən də deyirəm ki, ana пошла в магазин. O mağazinə gedib, yəni hal-hazırda mağazindadır, qayıtmayıb hələ, mağazindadır. Она пошла в магазин. Но если я скажу, что она ходила в магазин, o mağazinə getmişdi. Yəni gedib və artıq qayıdıb. Mağazində deyil, qayıdıb artıq. Ходил feilinə oxşar ездил feili də var. Пошел feilinə də oxşar поехал feili var. İndi yəqin ki, уже təxmin elədiniz də fərq nədədir? Fərq ondadır ki, ходил и пошел bu piyadadır, yəni sırf şəhər içidir. Amma ездил və поехал bu уже şəhərdən kənardır. Yəni nəqliyyatla harası uzaq yerə gedəndə, məsələn ki, başqa bir şəhərə, rayona, ölkəyə gedəndə biz bu feillərdən istifadə edirik. İndi yaxşı, bəs ездил və поехал nə vaxt işlənir? Eyni necə ходил və пошел. Əgər məsələn üçün mən deyirəm ki, например, я ходила в магазин. Mən mağazinə getmişdim, amma artıq qayıtmışam mağazindən. Bu şəhər içidir də, правильно, piyada. Ездил də eyni mənada işlənir. Getmişdi, amma уже qayıdıb.
Prosta bu uje nəqliyyatla, yəni ən çox uzaq yerlərlə işlənir. Başqa bir şəhərlərlə, ölkələrlə, kəndlərlə, rayonlarla işlənir. Məsəl üçün mən deyirəm ki, mən keçən yay Antalyaya getmişdim. Sizcə mən burada hansı feildən istifadə edəcəm? Təbii ki, ездил. Потому что mən keçən yay Antalyaya getmişdim və уже qayıtmışam. Antalyada deyiləm, qayıtmışam. Значит, я прошлым летом ездила в Анталию. Amma поехал, bu gedib, məsəl üçün, həmin o şəhərdən kənar yerə də, məsəl üçün, başqa bir şəhərə, başqa bir ölkəyə gedib və hal-hazırda da oradadır. Yəni, oradadır o, qayıtmayıb. Например, mən soruşuram ki, допустим, da, bəs Leyla hanım? Ana поехала в Турцию. Məsəl üçün də, Leyla hardadır? Heç, Leyla Türkiyəyə gedib. Yəni, Leyla hələ qayıtmayıb. Leyla Türkiyədədir. Türkiyəyə gedib. Hələ gəlməyib Türkiyədən. Где Leyla? Leyla hardadır? Да ничего, она поехала в Турцию. O Türkiyəyə gedib. Yəni o qayıtmayıb Türkiyədən. O Türkiyədədir, hal-hazırda da Türkiyədədir. Amma əgər mən desəydim ki, она ездила в Турцию, o Türkiyəyə getmişdi. Yəni Türkiyəyə gedib və qayıdıb Türkiyədən. Видите разницу? То есть ездил ya da ездила fərqi yoxdur. Bu gedib və qayıdıb, amma поехал, bu gedib və hal-hazırda da oradadır, qayıtmayıb hələ. Eyni, ходил и пошел. Ходил, getmişdi, amma уже qayıdıb. Amma пошел, gedib, hələ qayıtmayıb, hələ də oradadır. Görürsüz, əslində çox asan qayda ilə, çox asan izah ilə biz bu feilləri fərqləndirə bilərik. Və bunları da fərqləndirdikcə, praktika etdikcə biz danışığımızı çox səlis və qramatlı edirik. İndi isə keçək şol feilinə. Şol, şla, işli. Bəs yaxşı, bu feili biz nə vaxt cümlədə istifadə edəcək? Ладно, ходил и пошел, там поняли, окей. А когда мы будем употреблять шел, шла, шли? Смотрите, deməli, biz şol feilini cümlədə işlətdiyimiz zaman burada elə bir ki, iki tərəfli hərəkət baş vermiş olur. Yəni, mən harasa getdiyim an nəsə baş verirdi ya da nəsə baş verdi. Вот, например, вчера, когда я шла на работу, я споткнулась и упала. Deməli, dünən mən işə gedərkən, yəni mən işə gedirdim hələ, yoldaydım. Şol, şla, şli, bu onu bildirir ki, yəni mən hələ gedirdim, yoldaydım. Mənim ayağım burxuldu və mən yıxıldım. Görsünüz, eyni anda iki hərəkət baş verdi. Yəni mən işə gedirdim, mən yoldaydım və anidən ayağım burxuldu və mən yıxıldım. Yəni şol, şla ya da şli fərqi yoxdur. Bu feillər iki tərəfli hərəkət cümlədə baş verən zaman işlənir. Понятно? Yəni mən yolda olarkən, mən gedərkən nə baş verdi ya da nə baş verirdi. Ya da məsələn üçün, вчера, когда я шла домой, два взрослых человека дрались посредине улицы. Dünən mən evə gedərkən, yəni mən evə gedirdim, yoldaydım. Küçənin ortasında iki böyük insan dalaşırdı. Görürsüz, yəni eyni anda iki hərəkət baş verirdi. Mən evə gedirdim, mən yoldaydım və mən evə gedərkən küçənin ortasında iki böyük yetişkin insan dalaşırdı. Bax, orada mən уже nə ходил, nə пошел, nə поехал bu feillərdən istifadə etməyəcəm. İmенно шел, шла ya da шли. Bax, bu feillərdən istifadə edəcəm. Fərqini görürsüz? Значит, шел означает, что mən hərəkətdəydim. Həmin an mən gedirdim, yoldaydım. Ходил, getmişdim, amma уже qayıtmışam. Пошел, getmişəm və hal-hazırda da oradayam, qayıtmamışam. İndi gəlin, bütün bu feillərlə примерlər çəkək. Значит, первый пример. Сегодня утром, когда я шла к врачу, мне позвонил брат. Bugün səhər mən həkimə gedərkən, yəni həkimə gedirdim hələ, yoldaydım, mənə qardaşım zəng elədi. Вчера я ходила к врачу. Dünən mən həkimə getmişdim, amma уже qayıtmışam həkimdən. Leyla сегодня опоздает, потому что она пошла к врачу. Leyla bugün gecikəcək, çünki o həkimə gedib. Yəni hal-hazırda həkimdədir. Вот и все.
Bu qədər sadə bir qayda. Görürsüz? Yenə də deyirəm, düzgün metodikayla məşğul olduğunuz zaman, adi çətin qaydaları bilə düzgün şəkildə, asan yolla izah elədiyimiz zaman çox rahat şəkildə bu feilləri beynimizdə otuzdura bilərik. Amma təbii ki, izahdan da sonra mütləq nə lazımdır? Praktika lazımdır. Çalışın çoxlu cümlələr qurun ki, bu qaydaları, bu feilləri beyninizdə otuzdura biləsiniz. İndi isə keçək gəlmək feilinə. Какая разница между приходил и пришел или приезжал и приехал? Deməli, mən başlamaq istəyirəm bu приезжал və приехал feillərindən. Çünki buna aid çox maraqlı həmişə bir primer çəkirəm. Bildiyiniz kimi yayda Justin Timberlake gəlmişdi. Yəni bir çoxunun bildiyi kimi Justin Timberlake, Mirovaya Zvezda gəlmişdi, Bakıda konsert vermişdi. Və indi konkret mən demək istəyirəm ki, məsələn işte yayda Justin Timberlake gəlmişdi, iyulda Justin Timberlake gəlmişdi. Yəni o gəlmişdi, amma o çıxıb gedib, düzdür? Deməli mən burada hansı feil istifadə etməliyəm? Təbii ki, приезжал. Летом в Баку приезжал Justin Timberlake. Amma tutaq ki, indi hal-hazırda yaydı, iyuldu. Məsələn, bir həftədən sonra Justin Timberlake'ın konserti olmalıdır və o уже gəlib, уже Bakıdadır, правильно? Mən də подругама deyirəm ki, ты знаешь, Justin Timberlake приехал. Justin Timberlake yəni уже gəlib, o уже Bakıdadır. O gəlib уже. То есть, əgər o gəlibsə və hal-hazırda buradadırsa, o zaman biz приехал feilindən istifadə edəcəyik. Amma yox, əgər gəlmişdi, amma o çıxıb gedibsə, o zaman приезжал feilindən istifadə edəcəyik. Уже bildiniz də niyə imенно mən burada приезжал və приехал feillərindən istifadə etdim? Yenə də deyirəm, başqa bir şəhərə, başqa bir ölkəyə, yəni uzaq bir yerə nəqliyyatla, təyyarə ilə gəldiyimiz zaman biz imенно приезжал və приехал feillərindən istifadə edirik. Əgər gəlib və gedibsə приезжал, əgər уже gəlib və hal-hazırda da buradadırsa приехал. İndi isə keçək приходил və пришел feillərinə. Значит, eyni qaydadır. Просто приходил и пришел bu şəhər içidir. Просто приходил gəlmişdi, amma gedib, пришел gəlib və hal-hazırda da buradadır. Например, я говорю, что утром к нам приходили гости. Səhər bizə qonaqlar gəlmişdi. Amma gediblər уже. Yəni gəlmişdilər, amma уже gediblər. Значит, приходили. Но второй вариант, например, mən yoldaşıma zəng eləyirəm. Deyirəm ki, bəs qonaqlar gəlib bizə. Здесь я уже скажу, что к нам пришли гости. Например, приезжай скорее, yəni tez gəl biraz, qonaqlarımız gəlib. К нам пришли гости, yəni qonaqlar hal-hazırda bizdədir. Deməli, приходили, gəlmişdilər, amma уже gediblər, çıxıb gediblər. Amma пришли, gəliblər və hal-hazırda da buradadılar. Görürsünüz necə sadə bir qaydadır? Yəni, həqiqətən mənə elə gəlir ki, bundan asan izah ola bilməz. Sadəcə indi sizə nə lazımdır? Qəşəng oturub praktika etmək. İndi mənə deyin, siz keçmiş zamanı, getmək və gəlmək feillərinin keçmiş zamanını başa düşdünüz ya yox? Şərh bölməsində bütün fikirlərinizi gözləyəcəm bu mövzu ilə bağlı. Bugünlük isə bu qədər. Ümid edirəm hər birinizə bu mövzu çox faydalı oldu. Bilirəm ki, çünki o qədər tələbə var, hələ öz tələbələrimi deyim. Dərsə qoşulurlar, deyirlər ki, biz nə vaxt getmək və gəlmək feillərini keçəcək. Mən çox çətinlik çəkirəm bu mövzuda və əminəm ki, aramızda bu tip tələbələr çoxdur. Və ümid edirəm ki, mən həqiqətən də sizə bu video dərslə çox kömək etmiş oldum. Bugünlük isə bu qədər uşaqlar. Növbəti video dərslərimizdə görüşənədək hər birinizə uğurlar. İnşallah hər biriniz rus dilində istədiyiniz səviyyədə sərbəst, səlis danışa biləcəksiniz. Və mən də bu məqsədinizə çatmaqda sizə köməklik göstərəcəm. Hər birinizə uğurlar, sağ olun.